çalışmasına başlayalım. Çok sağ olun, var olun. Ben de değerli müəllimlerimizi, aziz şagirdlerimizi zəfər günü münasibətilə təbrik edirəm. Həqiqətən də düşünən bir insanın xoşbəxtçiliyidir. Çünki biz məktəb illərimizdə bu işğaldan azad olunan rayonlarımızın işğal günlərini qeyd eləyəndə bir azərbaycanlı kimi içimizdən xəcalət hissi mi deyim, bir layiq olmayan məğlubiyyət hissi mi deyim, onu keçirdik. Şəxsən öz adımdan deyirəm. Bu tədbirdə iştirak edirik qələbə tədbirində. Biz birbaşa şəhidlərimizə, qazilərimizə, döyüşən əskərlərimizə borcluyuq. Allah'tan onlara rahmet dileriz, gazilerimize can sağlığı dileriz. Bak bu tedbirden iştirak edenler bizim şeref borcumuzdur. Böyle diyeyim de belki de tedbir ait olmaz. İnsanın doğma kardeşinin, evladının toyunda iştirak etmesi ya etmemesi ayıp değil. Ama bu tedbirden söz de demeye, iştirak edenler de bizim şeref borcumuzdur. Ona göre ki, orada şehit olanlar bizden 3 yaş, 5 yaş zaman gidilerimiz idi. Öz zaman canlarını feda elədi ki, bak hele sizin, bizim gelip burada rahat şekilde, asayişli yerlere tedbirler çetirmeyimizde. O kezaleti alnımızdan götürdüler. Şahsen gurur duymalıyım şehitlerimizden. Yine deyirəm, bütün uşaqlara burada fərdi yoktu. Hamısı bizim bağlarımız, bizim əzizlerimizdir. Şehitlerimizi daim yad eləməliyim. Çünkü o şehitler öz gələcəklərin bizim gələcəyimiz üçün qurban veriblər. Yani belə deyəndə müasir dövrdür. Belə kosmosa da çıxsaq şehitler ürəyimizdə bizdən qalxacaq. Yani biz onları unutmamalıyıq. İndi isə çox danışmaq istəmirəm. Vətən müharibəsinə bağlı çıxışların ehtiyac yoxdur. Çünkü siz öz hazırlaşmışsınız inşallah. Yarışmamıza başlayacaq. Allah'ın izniyle de istəyirəm ki yarışmamıza da elə başlayaq. Bir tane motivasiya olsun diye birbirimizi alkışlı uşaqlar. Başlayaq, Hüqar Bey. Səndirirəm, diqqətçi olun. Vətən müharibəsi zamanı hansı şəhərimiz İkinci Dünya Müharibəsi dövründə dağılmış Stalingrad şəhərinə bənzəyir? Hazır olun. Nikol Paşinyanın 2019-cu ildə Xankəndindəki çıxışına cavab olaraq Cənab Prezident İlham Əliyev hansı konferansdakı çıxışında Qarabağ Azərbaycandır şüarını səsləndirmişdir? Daha doğrusu Şuşa şəhərinin azad olunduqdan sonra ilk komendantı kim olmuşdur? 15 iyun tarixində Şuşa bəyannaməsini imzalayan dövlətlər hansılar idi? Növbəti sualımı səsləndirirəm. Azad edilmiş rayonlarımızın yenidən quruculuq işləri üçün yaradılmış fondun adı nə idi? Noyabr, üç tərəfli bəyanata əsasən 25 noyabrda Azərbaycana təhvil verilən şəhər hansı şəhər idi? İnam komandası, Cəlahir Məşədi. Ümumi işlər Cəlahir Məşədi 64 suala cavab verir. Üçüncü yeri tutmuşdu. Onları alqışlayalım. Cəlahir Məşədinin şagirdləri, kapitanlar, hər iki komandanın kapitanları. Değerli müəllimlerimizin yanında gelsinler. Biri gelsin. Birine diplom verin. Birine diplom verin. Birine diplom verin. Mərhəbən, bu əlsiz dəftər. Bir də səksin. Cəlahir Məşədini alqışlayaq. Qeyd edelim ki, 30 suala düzgün cevap vermiş Şuşa komandasıydı. 35 suala düzgün cevap veren Fatih komandası da ümumilişte
65 bal toplamış. Kartı komandasını. Tebrik ederim. İkinci yer tuttular. Bura buyursunlar. Kartı komandasını alkışlayalım. Nöbeti. 43 bal toplamış Turan komandasına alkışlayan. 44 bal toplamış Zirve komandasına alkışlayan. Ümumilişte 88 sualdan 87 bal toplamış Xanaca məktəbini alkışlayan. Değerli müəllimlerimizin yanına medallarını alsınlar. Gelsinler de. Xanaca məktəbini alqışlayaq uşaqlar. Bir daha hər birinizə təşəkkür edirəm. Gələn ayaqlarınız var olsun. Değerli müəllimlerimizin. Şagirdlerimizin bütün komandalar yerlerinden alet durmasınlar. Bütün komandalar yerlerinden durmasınlar. Hamı birbirini alkışlasın. Thank you.